İndi biz Ağ Evdəyik. Burada bir neçə dəqiqə sonra Amerika Birləşmiş Ştatlarının prezidenti Bill Clinton'ın mətbuat katibi George Stephanopoulos burada Ağ Evdə hər gün saat 12-10 dəqiqədə təşkil olunan mətbuat konferanslarından birini keçirəcək. Bugünkü mətbuat konferansında Bosniya hadisələrində Amerika Birləşmiş Ştatlarının mövqeyinin açıqlanacağı gözlənilir. Ağ Evdə bu cür tədbirlərdən birində iştirak edən ilk Azərbaycan jurnalistləri yəqin ki bizik. Lakin təəssüf ki, akreditasiya olunmadığından burada Azərbaycan yalnız müşahidəçi sifəti ilə iştirak etmək hüququna malikik. Bəlkə gələcəkdə Ağ Evdəki çoxsaylı jurnalistlər ordusunda Azərbaycanlı həmkarlarımız da olacaq və mətbuat konferansının səslənən suallar arasında Azərbaycana dair məsələ daha çox səslənəcək. Hələlik isə yalnız müşahidəçi sifəti ilə iştirak etdiyimiz üçün Ağ Evdəki mətbuat konferansından çəkdiyimiz bu kadrlarla kifayətlənməli olacaq. Biz şəhər mərkəzindən 40 km məsafədə yerləşən Atakordan qaz yatağına uçuruq. Bu yataq Meksika körfəsinin ən böyük, ən zəngin yatağıdır. 1975-ci ildə Amazon şirkəti Atakordan yatağını $404,000 kirayəyə götürüb. 10 il ərzində burada kəşfiyyat işləri aparlı platformalar tikilib və nəhayət 1985-ci ildə Matakorda adasında bina işləri başlayıb. Qaz yatağı olan Respublikamız üçün Matakorda adasında işitici təşkil olunması elə bilir ki, maraqlı olar. Mr. Baum, Atakorda yatağında qaz istehsalı prosesində hansı cəhətləri diqqətə layiq sayırsınız? Biz hər gün 200 milyon kub funt qaz çıxarır və ilkin emaldan keçiririk. Ekoloji göstəricilər əsasən, texnologiyamız hətta dünya standartlarını da qabaqlayır. Aşağıda özünüz bunu şahid olacaqsınız. Platformda neçə işçiniz var? 9 AMOK işçisi var. 5 nəfəri də müqaviləyə götürülür. Həftənin neçə günü platformda işləyirsiniz? 7 gün platformdayıq, 7 gün isə sahildə dincəlirik. Bizə Azərbaycanda da bu cür platformlar az deyil. Müqayisə üçün sizin işçilərinizin əmək haqqını öyrənmək istərdik. Və əgər siz deyilsə, siz özünüz nə qədər qazanırsınız? How much you earn yourself? It's not secret. Okay. Mən ildə $55,000 qazanıram. İşçilərimizin orta əmək haqqı isə iş standartlarından asılı olaraq $40,000 ilə $50,000 arasındadır. Министру обороны Российской Федерации Грачёву. Мы, представители русскоязычной части многонационального коллектива Государственного комитета Азербайджанской Республики по гидрометеорологии, до предела возмущены вашей безответственностью в выступлении перед парламентом Российской Федерации в отношении происходящих событий в Азербайджане. Ваше заявление о якобы имеющих место дискриминации и притеснении нас, русских, в Азербайджане, больше носит провокационный характер. Подобные заявления и выступления ответственных лиц неоднократно приводили к нагнетанию политической обстановки в нашей республике. Видимо, все это делается с глубоким расчетом на ухудшение отношений между русскоязычным и коренным населением. У нас, у всех тех, кто знаком с вашим позорным высказыванием по поводу притеснения русского населения в Азербайджане, возникла мысль, что слишком рано и крепко попали вы в расставленные сети армянского лобби, который успешно руководит вашими действиями и мыслями. Ваша мысль – это продолжение великорусского шовинизма в новых условиях. Мы считаем, что не к лицу министру обороны Российской Федерации проповедовать «идеи», в кавычках, нагнетающие межнациональный раздор. Бивая клин своим провокационным заявлением между азербайджанцами и русскими, господин генерал, подумайте, пожалуйста, о судьбе русских, проживающих в Азербайджане. К вашему сведению, таких сегодня более 500 тысяч. Ağdamın qiyaslı rotasında xidmət edirik. Rotanın komandiri Moskvada yaşayan həmyerlimiz Ədalət Zeynalovdur. Moskvada Ağdam kooperativinin sədridir. Qeyrətli, namuslu oğlandır.
Torpağında müharibə getdiyi üçün o bütün iş gücünü atıb öz doğma kəndinə qiyaslıya gəlib. Hansısa bir müxbir Ədalət Zeynalov haqqında ədalətsiz bir müsahibə hazırlayırsa, bu nə deməkdir? Müsahibə belə verilib ki, güya Moskvada alverlə məşğul olan bir adamdır Ədalət, Ağdama da qazanç məqsədi ilə gəlib. Biz döyüşçülər də komandirimiz haqqında belə gedən müsahibədən həyəcan içində idik. Yəqin ki, o müxbir bizi eşidir, bizə baxır. Bir də arzulayardım ki, belə ciddi səhvlərə yol verməsin. Necə oldu ki, siz birdən-birə əlinizə hərbi geyim geyməyə qərar aldınız? Hansı hisslər sizi cəbhəyə gətirdi? Məni sarsıdan fevralın 25-də baş verən Xocalı hadisəsi oldu. Xocalı hadisəsinin səhərsi ayın 26-sında mən AXC Ağdam rayon şöbəsinə gəldim. 2 aydan sonra mən qiyaslı rotasında fəaliyyət göstərdim döyüşçü kimi və hal-hazırda da o rotada xidmət edirəm. İgidlərimizə baxanda fəxr eləyirik. Namuslu qeyrətli uşaqlarımıza baxanda, oğlanlarımıza baxanda. Lakin kənarda qalan, torpağını qoyub qaçan oğlanlar da var. Çox istəyərdik ki, onlar öz rayonlarına qaçsınlar, torpaqlarını müdafiə eləsinlər. Sizin hərbi geyimdə gəzməyinizi dost tanışınıza, valideynləriniz necə təsir bağışlayır? Qohumlarımın arasında narazı olan da var, məni qınayan da var, deyən də var ki, ali təhsili müəllimsən. Lakin mən kənarda qala bilmirəm. Mən Qobustan rayonundan getmişəm cəbhəyə. Mən cəbhəyə aparan torpağımın harayı olub. Axıra qədər də ümid deyəm, qələbə bizim olacaq. Mən o qələbəni təsəvvür eləyirəm. Ona görə də son damla qanımıza qədər döyüşməyə söz verirəm. Mən cəbhəyə o fikirlə gedmişəm ki, gedəndə onu fikirləşdim ki, mən gedib heç olmasa nəsə mən də orada bir şey eləyə bilərəm. Nəsə geridə qalmıram. Mən də oradayam. O döyüşən uşaqların içindəyəm. Düzdür, mən döyüşçü deyiləm, radistəm. Amma hər halda mən də fikirləşirəm ki, mən də nəsə eləyirəm. Elmir xanım, bəs sizin 8 yaşlı qızınız harada qalır? Sevinç xanım, mən heç cürə o uşağı özümdən kənarlaşdıra bilmirəm. Öz yanımdadır, Ağdamda bir yerdəyik. Seçkiləri günüdür. Bir neçə ay davam etmiş seçki kampaniyası son mərhələyə qədəm qoyur. Xalqımız yeni seçiləcək Azərbaycan rəhbərindən çox şey gözləyir. İlk əvvəl düyünə düşmüş Qarabağ probleminin həllini, daha sonra siyasi-iqtisadi böhrana son qoyulmasını. Xalqımız dövlətə, rəhbərə etən inamını geri qaytarmaq, onu yorub əldən salmış problemlərin həll olunmasını, rahat yaşayıb işləməsi üçün şərait yaradılmasını istəyir. Bu inamı, bu şəraiti isə xalqın səs verdiyi prezident yarada bilər. Sabah seçkilərdir. Bir neçə il əvvəlki seçkilər yadımızdan çıxmayıb. Səhərdən axşama zaman musiqi çalçağır. Yox, sabah çalçağır olmayacaq. Sabah bir əlimizdə silah, sərhədlərimizi qorumalı, bir əlimizdə seçki bülleteni məntəqələrə gəlib prezidentimizi seçməliyik. Fransında Azərbaycan Xalq Cəbhəsinin sədri Əbülfəz Elçibəy üzürlü səbəbə görə iştirak edə bilməyib. Əbülfəz Elçibəyin bugün saat 16-da Azərbaycan Xalq Cəbhəsinin qərargahını keçirdiyi Respublika və xarici jurnalistlər üçün mətbuat konfransının video yazısı efirə hazırlanır. Bugün Dəmir Ledin Azərbaycana səfərinə bir daha qayıtmağa ehtiyac duyduq. Sentyabrın 7-si Margaret Thatcher'in Hong Kong'dan uçan şəxsi təyyarəsi Bakı aeroportunda yerə indi. Əlbəttə, biz Lady Thatcher'i İngiltərənin baş naziri kimi də Azərbaycanda görməyə çox şad olardıq. Lakin bugünün özündə də Margaret Thatcher siyasi dairələrdə kifayət qədər nüfuzlu şəxsiyyətdir və onun Azərbaycana səfəri ölkələrimiz arasında əlaqələrin inkişafı kimi qiymətləndirilməlidir. Qonaq Azərbaycanda yeni həyat quruculuğuna İngiltərənin də cəlb olunacağına, Xəzərin neft yataqlarının istismarında onların maksimum iştirak edəcəyinə ümid etdiyini bildirdi. I'm very happy to be here. Happiest of all to meet you. Çox sevindim ki, yəqin, we're also glad. Mənim öz həm həyatımda, həm də Azərbaycan həyatımda ən sevindim ki, ben de öz həyatımda, my life is in my life, what is it? It's a promise person, it's not a new life.
sevdiyim Azərbaycan. Azərbaycanın çok sevdiği ve dünyanın hürmet elədiyi bir xanımı kabul edilmek için çok sevdiğim. Siz de mutlu istedim. Thank you very Azərbaycan Prezidenti Əbülfəz Elçibəy ilə bir saata dək təkbətək görüşdən sonra Bakı Şəhər İcra Hakimiyyəti binasında British Petroleum şirkəti ilə razılıq protokolu imzalandı. Axşam Gülüstan Sarayında qonağın şərəfinə ziyafət verildi. Sentyabrın 8-i İngiltərənin British Petroleum və Norveçin Statoil şirkətlərinin təşkil etdiyi seminar sərginin açılışı oldu. Məqsəd təcrübə mübadiləsi etmək və BP-nin nəyə qadir olduğunu göstərmək idi. Qeyd edildi ki, British Petroleum gücünə görə dünyanın 3-cü, İngiltərənin isə ən böyük neft şirkətidir. Sonra Baranın isə Bakının görməli yerlərini gəzdi. Xalçıçı qızlarımızın qabiliyyəti ilə tanış oldu. Rəssamlarımızın satış sərgilərindən Londonda da təşkil etməyə təklif etdi. Xüsusən sürrealist, modernist ruhda yazılmış əsərlərin sərgisinin Londonda uğurlu olacağını söylədi. Rezi Teçir'in ümumiyyətlə müsahibə vermək həvəskarı olmadığı çoxdan məlumdur. Azərbaycan torpağında verdiyi yeganə müsahibəsində biz onun Ermənistan-Azərbaycan münaqişəsinə münasibətini öyrənməyə çalışdıq. Lady Thatcher, what principles do you think should be used to settle ethnic conflicts? Each and every person, what their background. Harada yaşamasından və yerləşməsindən asılı olmayaraq, hər bir şəxsin və hər bir dövlətin hüquqları, azadlığı toxunulmazdır. Müstəqillik həm də məsuliyyətdir. Başqalarının da toxunulmazlığına hörmət olunmalıdır. Əgər insanlar nifrətdən, kin-kudurətdən azad olarlarsa, daima düşünərəkdən danışıqlar apararlarsa, nəyəsə dahil olmaq olar. Bütün zamanlarda hakimiyyətindən öz məqsədləri üçün istifadə etməyə çalışan məkirli adamlar olub. Ona görə də hüququn, ədalətin hökmranlığı olmalıdır ki, belə şəxslər qalib gəlməsin. Biz isə dövlətin hüquqları toxunulmazdır deyərkən, qonağın səmimiliyinə və onun Respublikamızdan kənarda da öz sözlərinə sadiq qalacağına inanmaq istərdik. Bax, bu cür təəssüratla Lady Margaret Thatcher sentyabrın 8-i vətəni yola düşdü. Bakı aeroportunda onu Azərbaycan Ali Sovetinin sədri İsa Qəmbərov, Respublikanın dövlət müşaviri Sabit Baxırov, Böyük Britaniyanın Azərbaycandakı səfiri Sir Brian Fall, Bakı Şəhər İcra Hakimiyyətinin başçısı Rauf Gülməmmədov, Prezidentin mətbuat xidmətinin rəhbəri Niyazi İbrahimov, Mədəniyyət naziri Polad Bülbüloğlu və başqa rəsmi şəxslər yola saldılar. Qısa haqqında Azərbaycan Respublikasının qanunu qəbul olunub. Biz həmkarlarımızı təbrik etmək istəyirik, həm də ona görə ki, sabahdan onlar ictimai nəqliyyatdan pulsuz istifadə edə biləcəklər. Bugün Azərbaycan Respublikasının prezidenti Əbülfəz Elçibəy Amerikada yaşayan soydaşlarımızı qəbul edib. Hər iki məlumat barədə geniş reportajla gün proqramında tanış ola biləcəksiniz. Dövlət katibi James Baker, Azərbaycan prezidenti Ayaz Mütəllibov, eləcə də Xarici İşlər Naziri Hüseyin Ağa Sadıqov, Prezident aparatının rəhbəri Mikail Nəzərov qarşılayırlar. And radio broadcasting company of Azerbaijan. Mr. Baker, we are very glad to greet you here on Azerbaijani soil. Would you please tell us a few words about the purpose of your visit? What do you expect? Well, I'm delighted to be here, and I'm particularly grateful for the president for coming out to meet me, and I anticipate that we will have some very interesting and productive discussions. Thank you. Əməkdaşımız Sevinç Mirzəyevanın Azərbaycan Dövlət Teleradio şirkəti üçün aldığı müsahibənin cavabında Baker bildirir ki, o dəvət üçün Prezident Mütəllibova təşəkkür edir və əmin olduğunu bildirir ki, bu olacaq. Maşın karvanı şəhərə yollanır. Amerika Birleşmiş Ştatlarının dövlət katibi ilə Azərbaycan prezidenti arasında prezident iqamətgahında təkbətək söhbət keçirilir. Təkbətək söhbətdən sonra Azərbaycan Respublikası və Amerika Birləşmiş Ştatları nümayəndə heyətləri arasında danışıqlar başlanır. Danışıqlarda Azərbaycan tərəfindən Prezident Ayaz Mütəllibov, Respublika Ali Sovetinin sədri Elmira Qafarova, Respublikanın baş naziri Həsən Həsənov,
Dövlət Katibi Mithət Abbasov, Xarici İşlər Naziri Hüseyin Ağa Sadıqov, Azərbaycanın xalq deputatları İsa Qəmbərov, Nadir Mehdiyev, digər rəsmi şəxslər, Amerika Birləşmiş Ştatları tərəfdən James Baker, Dövlət Katibinin İctimaiyyətlə Əlaqə üzrə Muavini Margaret Tatweiler, Avropa Məsələləri üzrə Muavin Thomas Nils, Dövlət Təhlükəsizliyi üzrə Muavin Edward Hust, digər rəsmi şəxslər iştirak edirlər. Amerika Birləşmiş Ştatlarının Azərbaycan Respublikası ilə diplomatik münasibətlər yaratması, Azərbaycana humanitar yardım və Qarabağ problemi danışıqların əsas mövzusuna çevrilir. Danışıqlar başa çatdıqdan sonra dövlət katibi James Baker və prezident Ayaz Mütəllibov bəyanat verirlər. Again, so let me do so by saying that we've had a very, very good meeting, an excellent meeting up here. Vəfə müəllim, ATƏM çərçivəsində Qarabağ dairəsi danışıqları nə vaxt yenidən bərpa olunacaq, davam etdiriləcək? Bilirsinizmi, ATƏM-in sülh təşəbbüsünə respublikada yaranmış daxili vəziyyət ciddi surətdə mənfi təsir etdi. Çünki ATƏM-in təklifi ilə, axırıncı bu 9 ölkənin təklifi ilə, ondan əvvəl Rusiya, Amerika və Türkiyənin təklifi ilə qrafik deməli nizamlanmışdır. O qrafikin əsasında Kəlbəcərdən erməni qoşunlarının çıxarılması, ondan sonra Kəlbəcərə müşahidəçilərin yerləşdirilməsi, sonra da Kəlbəcər əhalisinin ora qayıtması idi planla. Lakin bu bütün cəhdlər öz deməli müsbət nəticəsini verəndən sonra, bütün müqavilələr imzalanandan sonra Azərbaycan, Ermənistan, Qarabağ erməniləri, Qarabağ azərbaycanlıları hamı imza atandan sonra ATƏM deməli Ermənistana möhkəm təzyiq göstərdiyi vaxt Azərbaycanda bu daxili hadisələr baş verdi. Sözsüz ki, bu Gəncədəki qurumlarla konflikt, bu deməli daxili çaxnaşma bu sülh proqramını olduqca geriyə saldı və çox təəssüf ki, bunun nəticəsində Ermənilər bəhanə gətirərək ki, Azərbaycanda hakimiyyət yox boşluğudur, bilmirik kimlə danışaq, Azərbaycanda iqtidar öz ərazisinə rəhbərlik etmir, məlum deyil kimdir orada rəhbər, bununla əlaqədar öz hücumlarını davam etdirlər və Ağdərənin getməsi də bununla əlaqədardır, Ağdamın ətrafında yaranmış çətin vəziyyəti bununla əlaqədardır. Lakin indi vəziyyət stabilləşməyə doğru gedir. Mən Mario Raffaelli ilə, onun deməli müavini Mario Sik ilə söhbət etdim. İki gün bundan əvvəl Praqada yüksək rütbəli, deməli yüksək vəzifəli deməli şəxslərin görüşü oldu. Orada qərar qəbul olundu ki, Azərbaycana olduqca tez müddətdə müşahidəçiləri göndərsinlər. Başdan tək Azərbaycana yox, Azərbaycanla Ermənistana və ələ xüsus deməli Kəlbəcərə. Bu yaxınlarda dünən mənə deməli Mario Raffaelli-dən zəng oldu. Xəbər verdik ki, ayın 3-də Bakıya gəlir. Heydər Əliyevlə, Surət Hüseynovla görüşmək istəyir və bir də bildirdik ki, ATƏM olduqca maraqlıdır ki, bu sülh təşəbbüsü tez yerinə yetirilsin. Birinci deməli qabaqçıl qrup 3-4 gün ərzində Raffaelli-nin bura ziyarətindən sonra gəlib deməli regiona çatdırılmalıdır. Və ondan sonra da sülh deməli danışıqları başlanmalıdır. Efendim, bu vaxt ərzində bizim işğal olmuş ərazilərimizə Ağdərə də əlavə olundu. Bununla bağlı ATƏM çərçivəsində fəaliyyət proqramında dəyişikliklər gözlənilirmi? Mən də hesab edirəm ki, bu ATƏM-in gündəliyi olduqca deməli düşünülmüş bir gündəlikdir. O gündəlik birinci növbədə Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 822-ci qərarının yerinə yetirilməsini həyata keçirəcək. Kəlbəcəri deməli işğal olunmuş əraziləri Kəlbəcərdə deməli erməni qüvvələrindən boşaldacaq. Ondan sonra danışıqlar başlayacaq və bütün deməli yeni işğal olunmuş ərazi. Bu yeni işğal olunmuş ərazi deyəndə sözsüz ki, Ağdərə də ora daxil olacaqdır. Ümumiyyətlə bu Dağlıq Qarabağ problemi və statusu da deməli müzakirə olunacaqdır. Haqla, qanunla bu bizim tərəfimizdədir. Və
Ben geçen intervjularımda da bunu qeyd etmişim, indi de qeyd etmişim ki, ben Dağlıq Qarabağın geleceğinə inanıram. İnanıram ki, burada hak, ədalət öz deməli yerini tapacaqdır və ermənilərin orada açdığı bu işler avanturadır. Avanturanın da xüsusiyyəti belədir ki, avantura gözlənilməz olur. Birinci müddətdə deməli avanturistlərə deməli imkanlar yaradır, amma axır nəticədə avanturistlər məğlub olurlar. Bu dəqiqə dünyada beynəlmiləl qanunun bərqərar olmasından söhbət gedir. Bu dəqiqə dünyada Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinin deməli həyata keçirilməsindən söhbət gedir. Hamının ona təhətindən söhbət gedir. Azərbaycanda deməli daxili problemlər həll olunub, güclü rəhbərlik, güclü iqtidar yaranandan sonra bizim qabağımızda heç bir maniyə ola bilməz. Məsələ ondadır ki, bu Kəlbəcərdən qoşunların deməli çıxarılması şərtsizdir. Ancaq Dağlıq Qarabağ bu problemdir. Bu müzakirə olunmalıdır. Və bu problem müzakirə olunanda orada bizim deməli mövqeylərimiz necədir? Mən bunu açıq deyə bilərəm. Bizim mövqeyimiz belədir ki, bu torpaq bizim torpaqdır, bizim ərazidir. Bu ərazidə ermənilərlə bərabər azərbaycanlılar yaşayır. Əgər biz indi, yəni bu əvvəl olmadığı bir vaxtda hər hansı xarici bir dövlət Azərbaycanın hava sahəsinə müdaxilə edərsə, onun cəzalandırılacağına zəmanət var mı? Yox, elə bir nəzarət yoxdur. Elə bir nəzarət yoxdur. Elə bir texniki imkan yoxdur bugün və onun üçün də elə mən ezamiyyətə gedəndə bu məsələlər üzrə ciddi işlədik və demək olar ki, gələcək kontaktlar artıq bizdədir. İyulun 15-ində də gələcəklər Bakıya və biz öz danışıqlarımızı davam etdirəcəyik. Xatırlayırsınızsa, müstəqillik qazandığımız ilk aylar, can atdığımız amallardan biri də Birləşmiş Millətlər Təşkilatında müstəqil dövlət kimi təmsil olunmaq arzusu idi. Qarşıya çıxan ilk problem isə Birləşmiş Millətlər Təşkilatında keyfiyyətcə necə və kiminlə təmsil olmaq məsələsi oldu. Belə ki, Birləşmiş Millətlər Təşkilatına Azərbaycanla yanaşı digər keçmiş Sovet Respublikalarının, o cümlədən Ermənistanın da qəbul olunması, bu nüfuzlu beynəlxalq təşkilatda Azərbaycanın haqlarının müdafiəsi uğrunda mübarizənin asan başa gəlməyəcəyinə dəlalət edirdi. Həsən müəllim, Azərbaycanın Birləşmiş Millətlər Təşkilatında üzv olduğu 1 il, səhv etmirsə 2 ay müddətində ilk dəfədir ki, bu təşkilat Azərbaycandakı hadisələrə münasibətini bildirir. Təhlükəsizlik Şurasının 822-ci qətnaməsini siz necə qiymətləndirirsiniz? Ümumiyyətlə münasibətini ilk dəfə bildirməyibdir. Çünki bundan əvvəl Təhlükəsizlik Şurası sədrinin bəyanatları olubdur. 5 bəyanatı olubdur. Yəni rəsmi, onlar hamısı qeyri-rəsmi müzakirələr. Bəli, mən istəyirəm ki, yəni münasibəti bildiribdir. Tamaşaçılarımız bunu bilsələr yaxşı olar. Onların ikisi olub rəsmi bəyanat, üçü olubdur mətbuat üçün bəyanat. Müəyyən elementləri biz ora çalışırdıq salaq, amma o bəyanatlar siz deyən kimi qətnamə olmadığına görə onların bir qüvvəsi var, bu qətnamənin başqa qüvvəsi vardır. 822-ci qətnamə mənə belə gəlir ki, ümumiyyətlə Azərbaycanın dünyada artdığı nüfuzunu göstərdi. Çünki Azərbaycan müstəqil dövlət adlanarkən Ermənistanla birlikdə Ermənistanın möhkəm bazası var idi. Yəni baxmayaraq ki, Azərbaycan da Ermənistan da müstəqil dövlət olmadıqlarına görə, amma Ermənistanın bütün dünyada dövlətlərində nümayəndələri var idi. Bütün dünya dövlətlərinin parlamentlərində adamları var idi. Hökumətlərində sözünü deyəni var idi. Bütün dünya teleqraf agentliklərində nümayəndələri olduğuna görə biz müstəqilliyimizi sıfırdan başlayarkən biz tam sıfırdaydıq. Erməni isə möhkəm bazadaydı. Bu bir il ərzində Azərbaycan dövlətinin imkanı oldu ki, özü haqqında dünyaya müəyyən sözü çatdırsın və bu bir il ərzində Azərbaycana qarşı dəyişilmiş münasibəti məhz qətnamənin qəbulunda biz gördük. Qətnamə nə kimi yer tutur Azərbaycanın siyasi tarixində? Birinci ondan ibarətdir ki, ilk dəfə olaraq Ermənistanın bu məsələdə konfliktdə qızışdırıcı rolu haqqında qeyd olundu. Baxmayaraq ki, biz qətnamənin layihəsini təqdim eləyərkən orada Ermənistan adı var idi, amma müzakirə gedərkən Ermənistan adı oradan pozulmuşdu. Müəyyən Ermənistanın tərəfdarları olanlar Təhlükəsizlik Şurasının tərkibində Ermənistan adını çıxartmışlar. Amma sonra biz əlavə iş aparandan sonra bir müəyyən ifadə ilə əvəz olunmuşdu. Yerli silahlı birləşmə. Yox, yox. Ermənistan bir dövlət kimi qətnamədə adı yox idi və bilinmirdi ki, Azərbaycanın kimlə münasibəti xarablaşıbdı.
Yani ümumiyyətlə Dağlıq Qarabağ kimi gedirdi. Biz məcbur elədik deyək ki, yox, məhz Ermənistanın, Azərbaycanın Ermənistanla münasibəti xarablaşıbdır və yəni Ermənistanın bu konfliktə bilavasitə daxılacağı olduğunu biz qeyd elədik. Ondan başqa həmin qətnamədə qeyd olunur ki, Azərbaycan ərazisindən Ermənistan qoşunları, erməni qoşunları təcili olaraq çıxardılsın. İndi onun da həyata keçirilməyi üçün müəyyən tədbirlər görülmədi. Hal-hazırda yəqin siz bilirsiniz ki, üç dövlətin təşəbbüsü ilə danışıqlar başlayıbdı Moskvada. Türkiyə, Amerika, bir də Rusiya, Rusiyanın və mənə belə gəlir ki, o danışıqlar gətirməlidirlər. Mexanizmasını ortaya qoymalıdırlar. Hansı mexanizmə əsasən Ermənistan qoşunları Kəlbəcərdən və Azərbaycanın başqa zəbt olmuş torpaqlarına çıxmalıdır. Orada yazılıbdır Kəlbəcərdən və Azərbaycanın başqa zəbt olunmuş torpaqlarından. O başqa zəbt olunmuş torpaqları müxtəlif traktovka verirlər. Ermənilər sözsüz ki, bir cürə verirlər, biz isə öz düşündüyümüz kimi verməliyik. Düşündüyümüz də bizim belədir və biz burada anlatdıq səfirləri ki, 20-ci ildən bu yana qədər Azərbaycandan Ermənistana xeylaq torpaqlar ayrılıbdır. Və biz hesab edirik ki, o torpaqlar da zəbt olunmuş torpaq statusunda olmalıdırlar. Çünki 20 ildə verdiyimiz Zəngəzur, sonra başqa Qazaq mahalından, Zəngilan mahalından və başqa yerlərdən xeylaq, Kəlbəcərin özündən müəyyən torpaqlar gedibdir. Yəni onları hələlik qoyuruq biz qırağa. 88-ci ildə başlanmış konfliktdən bu yana nə qədər torpaq zəbt olunubsa, onun hamısının söhbəti orada olunmalıdır. Və həmin qətnamə burada müzakirə olunarkən Pakistanın və İngiltərənin səfiri bu maddə haqqında xüsusi fikirlərini söylədilər və dedilər. Hətta Pakistanın səfiri xüsusi qeyd elədi ki, mütləq Laçından da qoşun çıxartmağını Pakistan deməli düşünür bu məsələdə. Ondan başqa qətnamədə çox bizim üçün vacib bir məsələlər də qeyd olunur. Yəni, regionda olan bütün dövlətlərin ərazi bütövlüyünü BMT-nin Tərcəh Şurası bəyənir. Yəni, bu deməkdir ki, Azərbaycanın parçalanmasına umud bəsləyirdilər ermənilər. İndi o umudları olan hamısı puş çıxdı. Bir maddə də vardı qətnamədə ki, zor gücünə, qüvvə hesabına zəbt olunan torpaqları BMT heç cürə deməli qanunlaşdıra bilməz. Yəni, əgər Dağlıq Qarabağ, Dağlıq Qarabağın özünü müdafiə qüvvələri tutalım, o torpağı zəbt edilsin ki, erməni dövləti deyil. Misal üçün deyirəm, baxmayaraq ki, mən belə düşünmürəm, amma belə təxminən deyirəm mən. Hətta lap elə də olsa, yenə də bu o deməkdir ki, qətnamənin o məddəsi o deməkdir ki, Dağlıq Qarabağ heç cürə umudu olmamalıdır ki, Təhlükəsizlik Şurası ya BMT bütövlükdə onları ya dövlət, ya dövlətə uyğun, ya dövlətə oxşar bir deməli struktur kimi qəbul eləsinlər. O qəbul olunmayacaqdır. Qətnamənin maddələrindən birində də qeyd olunur ki, baş katibdən və ATƏM-dən xahiş olunur ki, yenidən vəziyyət Kəlbəcərdə Azərbaycanla Ermənistan konflikti yenidən öyrənilsin, ələlxüsus Kəlbəcər zonası öyrənilsin və yeni məruzə verilsin. Bu məsələyə çox ciddi yanaşmaq lazımdır və indi erməni dinləyən yoldaşların arasında bu məsələyə bilavasitə münasibət olanlar varsa, onlar bilməlidirlər ki, bu missiya gələrkən onlarla çox ciddi iş qurmaq lazımdır və məhz Ermənistanın Azərbaycana qarşı aqressor olduğunu sübut eləmək lazımdır. Düzdür, biz hamımız Azərbaycanda bilirik və bəlkə də dünyada çox dövlət bilir ki, məhz Ermənistandır zəbt eləyən və aqressiyanı eləyən. Amma bunu sübut eləmək lazımdır. Əgər biz dünya cəmiyyətinə daxil olmuşuqsa, dünya qanunlarına uyğun da hərəkət eləməliyik. Dünya qanunları da tələb eləyir ki, hər hansı bir aqressoru da deməli sübut eləmək lazımdır. Bu qədər. Sonra Həsən müəllim, bu qətnamə qəbul olunmazdan əvvəl biz bilirik ki, Təhlükəsizlik Şurasında keçirilən qeyri-rəsmi görüşlərdə də müzakirələr olmuşdu və bəyanatlar qəbul olmuşdu və onlardan bəziləri, məsələn, Təhlükəsizlik Şurasının sədri Markerin bəyanatı mənə gəlir ki, son qətnamənin mətnindən daha mütərəqqi idi. Necə oldu ki, biz sonuncu variant qəbul olundu? Yox, daha mütərəqqi olmadı. Birinci, Markerin bəyanatı o bir nəfərin bəyanatıdır. Düzdür, orada da müzakirələr gedir, amma orada onun müəllifi sədr özüdür və onun ixtiyarı çatır ki, müəyyən nöqtə vergülü bəzən öz bildiyi kimi də qursun. Onun mövqeyinə üstünlük verilir. Amma burada səs vermə olan da sözsüz ki, hər dövlət səs verməlidir buna. Bu, əl qaldırma yolu ilə gedir. Yəni, kim tərəfdarıdır, kim əleyhinədir, kim bir tərəfdir. Onda bütün dövlətlərin hamısı tələb edir ki, belə olsun. Düzdür, biz elə eləyə bilərdik ki, bəzi nöqtə vericilər 100% bizim istəyimizə uyğun olsun. Amma onda qətnamə sözsüz ki, bir səslə qəbul olunmazdı. Yəni, 15 səs hə deməzdi. Əgər 15 səs hə olmasaydı, olsaydı 10 səs hə, 5-i əksinə, onda sözsüz ki, biz bunu böyük qələbə sayanmazdıq. Amma biz elə qətnamənin mətnini elədik ki, 15 dövlətin 15-i də buna hədəsin. Bəs necə bilirsiniz, bu qətnamə gələcəkdə daha
kəskin, daha mütərəqqi tədbirlərin görülməsi üçün başlanğıc sayıla bilər? Başlanğıc ola bilər? Bəli, bu başlanğıcdır. Başlanğıcdır, hər şey asılıdır. Biz yeni missiya ki gələcəkdir, o missiyayla necə işləyəcəyik, o missiyaya nə kimi faktlar verəcəyik? Bu ikinci addım olmalıdır. İndi söhbət getmir ki, biz bütün gələcəyi bugün görək. Hər hatta bu ikinci addımımızı biz indən görməliyik. Bu missiya gələrkən onunla necə işləyəcəyik, o missiyaya necə faktlar verəcəyik, o faktlar əsasında burada necə məruzə tutulacaqdır və o məruzanın müzakirəsi necə gedəcəkdir. Bax, indi biz əsas fikrimizi bunun üstündə cəmləşdirməliyik. Çox sağ olun. Buyurun. KGB, Inside History. Bu məşhur kitabdır. Yəni bütün KGB-nin tarixi, yaranma günü. Bizdə olmayanlar yəni ki. Bizdə olmayanlar da burada, hə, məsələn. Biz indi özümüz də Bakı Dəniz Limanından gəlirik və saat 16:30 olmasına baxmaraq bütün gəmilərdə səs vermə başa çatıb. Bu nə ilə bağlıdır? Elan elədi bu tanışmağın Respublikası cəfəngiyyatdır. Bu, heç vaxtı tanış xalqının xoşbəxtliyini gətirib çıxarda bilməz. Əksinə, bu xalqı məhvə gətirib çıxardacaq. How do you assess the process of holding the referendum? Excuse me one more time, because I have to keep the microphone. Qədim ənənə bu dəfə də özünü doğrulacaq. Nicat Əliyev, Böyəxan Məmmədov və Sevinç Osman qızı bu həmin Amerikadır verilişi üçün.